Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Sabirabad rayon sakini Şixəliyev Elvin münasib oğlu. Bildirmək istəyərdim ki, birinci qrup gözdən əlləm və 2010-cu il Kür təbii fəlakət nəticəsində ən birinci ziyan çəkənlərdən biri də mənəm. Mənim atamdan qalma Yanazağlı-Olurma məntəqəsi var. Kür təbii fəlakət nəticəsində Kürün daşması nəticəsində Kür çayın suyu obyektin nə aidiyyəti varsa yurdu apardı. Və bununla bağlı olaraq mənim müraciət eləmədiyim yerlər olmadı. 2016-cı ildə Cənab Nazirimiz Cəmaləddin Heydərov Hacıqabıl rayonunda cəmaatla görüş keçirəndə məni də qəbul etdi, yazıldım qəbula. Mən başıma gələn hadisələri danışdım ki, bəs Cənab Nazir ən birinci ziyan çəkənlərdən biri də mənəm. Çox sağ olsun ki, nəzərə aldı bunu. Mənim belə deyək, necə lazımdır dinlədi və o dəqiqə Fövqəladə Hallar Nazirliyinin tikinti dairəsinin rəisi Cəbrayıl Xanlarovu yanıma çağırtıraraq birbaşa obyekti yüksək səviyyədə remont olmasına göstəriş verdi. Cəbrayıl Xanlarov da Cənab Nazirə vurğuladı ki, bəli, Cənab Nazir, bu yoldaş düz deyir, ziyan çəkənlərdən biri də budur, mən gördüm, gözümlə gördüm bu yoldaşın yoldaşa aid olan yanacaq dizel, benzin, yəni qarışmışdı Kür çayının suyuna. Hətta çox sağ olsun ki, Cənab Nazir mənim yəni özündə əminlik yaratmaq üçün ki, mənim nömrəm həqiqətən də budur. Yəni mənim nömrəmi mənə təşkil aradı. Dedim, bəli, Cənab Nazir, bu nömrə mənə aiddir. O dəqiqədə Cəbrayıl Xanlarova göstəriş verdi ki, bu yəni obyektlə məşğul olursunuz, yəni remontu yüksək səviyyədə remont olunur. Ondan sonra 2016-cı ildən söhbət gedir. Cəbrayıl Xanlarov mənə bildirdi ki, sabah səhər Bakı şəhərində yerləşən Fövqəladə Hallar Nazirliyinin tikinti idarəsində olmağım lazımdır. Mən də səhər tezdən idarədə oldum və məni Fövqəladə Hallar Nazirliyinin tikinti idarənin müavini Cəbrayıl Xanlarovun müavini Elxan Əsədov qəbul elədi. Qəbul etdiyidə mənə çox belə yersiz, yəni mətləbə aidiyyəti olmayan suallar verdi. Gərəksiz, cəfəndiyyat, bu obyekt sənin adva deyil. Yəni, dedim, mən də o dəqiqə anladım nə demək istəyir bu yoldaş, Elxan müəllim. Bildirdim ki, Elxan müəllim, siz yəni bu boyda vəzifə daşıyırsınız. Sizin əlinizdə maraqlanmaq ki, həqiqətən də bu obyekt bu yoldaşındır və ya bu yoldaşın deyil, bu yalan danışır və ya düz danışır. Sizin əlinizdə 2-2-dir. Onu öyrənmək, məlumatı əldə eləmək. Yəni ki, bunu bütün Sabirabad əhli bilir ki, o regionda yaşayanlar, rayonun cəmaatı bilir ki, bu obyekt mənə rəhmətli atamdan qalma obyektdir. Və bunu da vurğulamaq istəyirdim ki, obyekt 2010-cu ilə yəni fəaliyyətdə olana qədər,
Yəni təbii ki, daşqınların nəticəsində yəni işləyənə qədər bir dənə heç bir dövlət orqanının, strukturunun belə deyək, tələbindən yayınmamışam. Vergisi də vaxtında ödənib və digər sosialadır və digər hara lazımdır qanuni şəkildə pul ödənib. Bunu bildirdikdə Elxan Əsədov bildirir ki, mənə ki, sən bil ki, bunu cənab nazir səni nəzərə alır və səni nəzərə alır, bu ancaq aiddir əhaliyə. Yəni, biz ancaq evləri remont edirik və heç bir kommersiya obyektinə bizə köməkli göstərmirik. Mən də bunu, təbii ki, bunu başa düşürəm. Bu günlərdə mən cənab nazirdən razıyam, yerlə göy qədər. Çünki doğrudan o yaxşı insandır. Allah ondan razı olsun. Amma bu Elxan Əsədov deyilən yoldaş Cəbrəl Xanlarovun göstərişi ilə məni Sabirabad-Bakı arasında 8-9 dəfə yəni belə deyək, o yolu hər iki gündən bir, hər bir gündən bir o yolu gedib gəlməyə məcbur vadar elədi ki, bir dəfə dedi, simetanı gətir. Simetanı gətirdikdə hər dəfə bir bəhanə deyir də. Simetanı gətirdikdə mənə deyir ki, yox, sən bizdən 1 milyon pul istəyirsən ki. Mən də vurgulayıram ki, ay Elxan müəllim, sən qalanım, mənə pul zad lazımdır. Mənə cənab nazirin Allah balasını saxlasın, göstəriş verdi, bəs Cəbrəli Xanlarova ki, siz bu obyekti necə lazımdır düzəldin. Mən heç özünüz remontlətdirin, biraz belə göstəriş kimi çıxmasın. Amma siz dedim, hər tək budur ki, hər dəfədə mənim qabağıma şərtlər qoysunuz, bəhanələr qoysunuz, bu gərəksiz bir şeydir. Mənə axırda bildirirlər ki, bəs get səninlə əlaqə saxlanılacaq. Və oranın ancaq adlarım bilirəm, o işçilərin, digər işçilərin, Zeynal var orada, Vüqardır və digər orada səhv eləmirəmsə Fikrət müəllimlə əlaqə saxladım mən ilk dəfə ora gedən zamanlarda. Cənab Prezident, Mehriban xanım, sizdən artıq dərəcədə rica edirəm, artıq dərəcədə xahiş edirəm. Bəs bu Cəbrail Xanlarov kimi məsuliyyətsiz səhlənkar məmurlar bizləri dövlətə qarşı yəni incilik salır. Şəxsən mən o haldan sonra özüm özlüyümdə düzü yəni qəlbim küsdü. Və təkrarən cənab nazir saatda 2017 və ya 2018-ci il idi. Səhv eləmirəmsə 2017-ci il idi. Həmin vaxtdan bir il keçdikdən sonra. Saatliyə gəldikdə mən təkrar qəbula yazılıb bu şəhətlərimi cənab nazirə bildirmək istədikdə Cəbrəli Xanlarov çıxdı yenə qabağıma. Mənə qayıtdı ki, mən sənə imkan verməyəcəm. Burada mən varam, mənə həval olunub. Mən də dedim ki, bəs belə şey olmaz, mən bəs dərdimi demək üçün gəlmişəm. Mənə deyir ki, gəl belə sənə konkret axırıncı sözümü deyirəm. Bəy verən atın dişinə baxmazlar, gəl sənə 1000 manat pul verək bu məsələni üzək. Mən də bildirdim ki, Cəbrəli Xanlarov, heç o 1000 manat bu həmin orada işləyən ustaların heç yeməyinin puludur. Yəni siz bunu bilmirəm, bilərəkdən mənə deyirsiniz, yoxsa bilməyərəkdən mənə deyirsiniz. Siz məni üçün artıq o dərəcədə əsəblərim üçün cilovlanır ki, siz məni artıq intihar etmək dərəcəsində çatdırırsınız. Mənə həmin sözümə cavab olaraq Cəbrəli Xanlarov qayıdır ki, mənə ki, eta tvaya problem. Necə deyib, elə də deyirəm. Yəni, demədi ki, sənin problemindir o. Eta tvaya problem. Dedim, lap yaxşı. Mənim problemimdir, mənim problemimdir. Mən inşallah haqq səs heç vaxt
yerdə qalmaz. Cənab Nazir, cənab Prezident, mənim öhdəliyimdə birinə az yaşlı uşağım var, 13 yaşlı uşağım var, oğlan evladım var. Bildirmək istəyirəm ki, artıq bunun da gözlərində mən, yəni problem yaranır. Hiss olunur ki, çünki görmə qabiliyyətində aşağılığı var. Məni niyə bu cür, belə deyək, mən senzoradan kənara çıxmaq istəmirəm. Vətənə layiq olmayan məmurlar, yəni aiddir bu Cəbrail Xanlarovun qrupirovkasına. Mən belə başa düşürəm onu, qrupirovka başa düşürəm. Çünki o idarəni, yəni dələduzluq idarəsinə çövürüb o. Yəni, mən bugünkü gün şəxsən, bugünkü gün yəni, vətənindən çıxmaq istəyirəm, dərk eləmək istəyirəm. Əgər mənə etimad göstərilməsə, yəni, bizi niyə hökumətdən, yəni, biz həmişə, yəni, hökumətə dəstək verən adamlar olmuşuq. Niyə hökumətdən bizi, belə deyək, çəkindirirlər? Mən o gündən bugünə açılı, mən də indi hərənin ola bilsin pis xəsiyyətli, yaxşı xəsiyyətli bilmirəm. Yəni, o gündən bugünə mən də yəni, inciliyəm hökumətdən. Çox xahiş edirəm, sizdən artıq dərəcdə rica edirəm, cənab Prezident, hörmətli Mehriban xanım, cənab Kəmaləddin Heydərov, bu cür nə səviyyəsiz, məsuliyyətsiz məmurlar barədə xahiş edirəm, ölçə götürün. Tək mən deyirəm, mənim kimi onlarla səsin ucalda bilməyən adamlar var. Mən artıq mənə çünki evladım hər bir şeydən vacibdir. Mənim canım, bugünkü gün canımdan da belə canımı istənilsə verərəm, ta ki, yəni mənim evladımın mənimki kimi gözündə problem, mən yaşadığım acını o yaşamasın. Rica edirəm sizdən, artıq dərzdə xahiş edirəm, mənə ehtimad göstərin. Mənim, hələ mənim kimi, mənim, məndən balaca qardaşım da mənim kimi gözlənəlidir, o da birinci qrupdur. Çox xahiş edirəm. Yəni, mən sonluqda Kanal 13-ün də heyətinə rəhbərliyi başda olmaqla təşəkkür edirəm ki, gəlib mənim əziyyətimi çəkib, burada mənim dərdimə şərik olub, mənim problemlərimi işıqlandırdığı üçün və yenə sonuncu dəfə vurğulayıram. Əgər mənə qarşı ehtimad göstərilməsə, mən bu vətəni tərk edəcəm. Tərk edəcəm, hər şey qalsın qoy Cəbrail Xanlarovuna yaxan Əsədova. Çox sağ olun.